Əziz tələbələri, mühazirələrimizi davam etdiririk. Keçən mühazirələrlə bağlı suallarımız olsa, mən ünvanı siz demişdim, bir də xatırladacaq. Yəni, suallarınızı ünvanlaya bilərsiniz. Çalışacaqsınız suallarınıza cavab verir. Bugünkü mühazirəmizdə bir neçə analiz üsulu haqqında mən sizə qısa da olsa məlumat verməyi planlaşdırıram. Başlayaq korrelasiya analizində. Korrelasiya analizi asılı qruplarda aparılır. Burada asılı qruplarda iki və daha çox təsadüfi cəmiyyətin əlaqə göstəricisi olur. Korrelasiya analizi, korrelasiya əmsalı bu riyaziyyatdan gəlir. Yəni, ehtimal nəzəriyyəsində bu öyrənilən bir parametrdir. Kifayət qədər öyrənilib, kifayət qədər çərimlər var. Biz isə onu öz işlərimizə müvafiq olaraq öyrənmək niyyətindəyik. Burada fikir verin, üstündə onun yəni dəqiq tərifi buradan da kovarasiya, x, y parametrlərinin kovarasiyası bölünsün bunların orta kvadratik meyilləri. Korrelasiyanın düsturu kifayət qədər mürəkkəb düsturda olsa, bu bir dəfəlik düsturdur, yəni bu yerinə qoyub bir dəfəlik hesablamaq üçün düsturdur. Ancaq bütün statistik paketlərdə olduğu kimi, biz korrelasiya əmsalını hesablamaq üçün Excel-a FX Curl düsturuna müraciət edir, yəni bu düsturun əvəzinə ondan istifadə edib hesablamamızı apara bilərik ikinci mərhələdə. Ancaq burada da müəyyən məqamlar var ki, mən istəyirdim sizə üçün onu araşdırım. Birincisi, korrelasiya əsasən əlaqələri aşkar etmək üçündür. Korrelasiyanın hesablanması, korrelasiya analizinin tədqiqata daxil edilməsi tədqiqatçı tərəfindən planlı şəkildə yerinə yetirilir. Yəni, o gələcəkdə digər tədqiqat üsullarını aparmaq istəyirsə, əsasən korrelasiyanı bu, məsələn, regresiyadan qabaq və yaxud model qurmaqdan qabaq mütləq bu korrelasiya analizini tədqiqatına daxil etməlidir. Korrelasiya analizini apararkən yenə də o sıraların həmişəki kimi paylanması bizim üçün maraqlıdır. Əgər biz bizim sıralarımız normal paylanma qanununa tabidirsə, biz adi göstərdiyimiz xətti korrelasiya düsturundan istifadə edib nəticələrimizi qiymətləndirə bilərik. Yox, əgər göstəricilərimizin paylanması qruplarda normal paylanmaya daxil deyilsə, biz qeyri-parametrik analiz, korrelasiya analiz üsullarından istifadə edirik. Bu, asılı qrup olduğu üçün, yəni burada yenə də N göstəricisi, yəni say göstəricisi eyni olur. Yəni bu eyni qrupda sırandalarda ardıcıllığı pozmadan aparılmalı olan bir analiz üsuludur. Yəni biz burada ranglama da aparanda, nizamlama da aparanda mütləq diqqət yetirməliyik ki, bizim sıralardakı ardıcıllığımız və o əlaqələr pozulmasın. Yəni, bir fərdə aid göstəricilər yan-bayan deyansın, həmişə yan-bayan deyansın. Yəni, heç bir halda onların əlaqəsi itməməlidir. Əgər bizim göstəricilərimizin sayı kifayət qədərdirsə, biz elə korrelasiya əmsalını hesablayıb, bu korrelasiya əmsalının qiyməti ilə əlaqəli ona bir statistik nəticə statistik qiymətləndirmə verə bilərik. Əgər göstəricilərimizin sayı kifayət qədər deyilsə, onda o statistik qiymətləndirmənin üsullarından biri Z-Fisher çevirməsidir. Yəni, biz aldığımız R kəmiyyətini Z-Fisher çevirməsi aparır üzərində və ispat olunmuşdur ki, riyaziyyatçılar tərəfindən yenə ispat olunmuşdur ki, Z-Fisher çevirməsindən sonra Z vurulsun N-3, N artdıqca
yəni student paylanması qaydası ilə paylanır. Yəni biz bunu student meyarı ilə korrelasiya əmsalının dürüstlüyünü qiymətləndirə bilərik. Ümumiyyətlə korrelasiya əmsalı R, Rho deyirlər, Beta deyirlər müxtəlif analiz üsullarında biz R deyəcəyik hələ ki. Korrelasiya əmsalı mənfi 1 ilə müsbət 1 arasında dəyişir. Yəni korrelasiyanın belə deyək, eyni istiqamətli olması, göstəricilərin eyni istiqamətdə dəyişməsi, yəni birinin artması, obrusunun artması ilə müşahidə olunmuşsa, burada biz müsbət korrelasiya alırıq. Misallar üzərində baxacaq biz ona. Əgər birinin artması, digərinin azalması ilə müşahidə olunmuşsa, və bu zaman biz yəni əks korrelasiya haqqında danışacaq, yəni ki, mənfi korrelasiya haqqında danışacaq. Və korrelasiya əmsalı istəyir mənfi tərəfdən, istəyir müsbət tərəfdən, 1-ə yaxınlaşırsa, bizim ixtiyarımız var demək ki, burada korrelasiya var, yəni əlaqələr var, mövcuddur. Sıfıra yaxınlaşırsa, biz bu əlaqələr haqqında bir söz deyə bilməliyik. Yəni, statistik olaraq əvvəlcədən qəbul edədiyimiz sıfır hipotez ondan ibarətdir ki, bunların arasında əlaqə yoxdur. Yəni, bu ikinci halda biz sıfır hipotezi qəbul edirik. Sıfır hipotezin inkar olması isə o deməkdir ki, öyrəndiyimiz göstəricilər arasında əlaqələr var. Gəlin bu düsturları və qaydaları bir praktik olaraq yoxlayaq. Yəni də Excel-i açırıq. Excel-də bu düsturları getirirəm bura gözünüzün qabağına ki, bunlardan istifadə. Qarşıdakı iki dənə sıramız var bizim. Məsələn, sıranın birində göstəricilər piyanı. Və biz istəyirik ki, bu göstəricilər arasında əlaqəni müəyyənləşdirir. Birinci bulanın sayını tapaq. Bu sayını tapa biliriz. Bizdə var idi count funksiyası, bunların sayını tapmaq üçün. Bu statistik funksiyaların içərisindədir. Statistik. Bu sonda olacaq short. İngilizcəsində count idi, tanıyırsınız misal. Count və maksimum göstəricimiz bizim 11 göstəricimiz. Və bunlar arasında biz korrelasiyada bu düsturu tətbiq eləmək üçün dedik ki, hazır düstur var. O düsturu da yazmışdım burada, onu da göstərdim sizə. İngiliz dilli versiyasında Corel kimi, Rusiyada da təxminən elə bir adı var. Statistik və axtarıq korrelasiya funksiyası. Korrelasiya. Seçirik massivin biri və seçirik massivin ikincisi və bunlar arasında nəsə əlaqəni gördük. İndi bu əlaqə dürüst əlaqə deyil, dürüst əlaqə deyil. Onun üçün biz onu statistik dürüst qiymətləndirməliyik. Yəni, R-i tapdı. İndi Z-i tapaq. Z üçün isə bu düstur tətbiq olunmalıdır. Biz loqarifmik məziyyəci funksiyaların içərisində bu loqarifmanı axtarırıq. Ln, natural loqarifma. Demək ki, da olacaq 1 plus bu ədəd görünsün 1 minus loqarifmanı tapandan sonra cavabı 2-yə bölə bilərik. Və tapdıq Z fişir çevirməsi, yəni həminki ədəd oldu və T-ni hesablayaq. T daraldı.
müddəti vurmaq lazımdır. Kök altda M minus 3. M, 4, 3. 3, 4. Bu aldığımız ədədi gəlin qiymətləndirik. Bu funksiyonu da tanıyırıq, biz sizinlə işləmişik. Yəni, üstü də paylanmasını tapmalıyıq. Üstü də paylanması. Aha, iki tərəfli üstü də paylanması. X-di və sərbəstlik dərəcəsi isə, fikir verir, N-2-dir. Sərbəstlik dərəcəsini yazır. N-2. Və gəldik P-nin qiymətini aldıq. P-nin qiyməti bizə nə deyir? P-nin qiyməti göründüyü kimi 0-150-dən çox-çox böyüdür. Yəni biz bu aldığımız əlaqə haqqında 0 hipotezini qəbul edirik. Başqa sözlə, biz deyirik ki, bu qrupların göstəricisi, bu qrupun göstəriciləri arasında heç bir əlaqə yoxdur. Əgər biraz fikir versə görərik ki, doğrudan da bunların arasında elə bir əlaqə yoxdur. Yəni ki, bu tutaq ki, əvvəl artırsa, sonra bunun qiyməti azaldı. Gəlin, biraz bu əlaqəni bərpa eləməyə çalışaq. Məsələn, bu olsun 17. Biraz da çox olmalıdır. 19. Bu biraz da çox olmalıdır. 21. Gəldik, aldıq. Fikir verin. İndi əlaqələri aldıq. Yəni, həqiqətən böyük ədədlərə böyük ədədlər uyğundur, kiçik ədədlərə kiçik ədədlər uyğundur. Baxın, korrelasiya əmsalı biz almışıq 0,717, yəni 1-ə yaxındır. Z-Fisher çevirməsi bizə dedi ki, o X0,9-dur. T-ni tapdıq və aldığımız P 0,050-dən kiçikdir. Yəni, o deməkdir ki, biz 0 hipotezini inkar edirik. Demək, bu göstəricilər arasında statistik dürüst fərq var. Korrelasiya xətti ola bilər və yaxud qeyri-xətti ola bilər. Gəlin, baxaq bu sıralara. Yəni, burada o bayaqçı yazdığımız sıra kimi burada xətti əlaqəni görürük. Yəni, biri artdıqca, o bursa da xətti olaraq. Yəni, burada fikir verirsiniz, artma tendensiyası, buradakı artma tendensiyası ilə xətti əlaqədədir. Buna deyilən xətti əlaqə. Bura fikir versək, bu cədvələ fikir versək. Burada artma xətti deyil. Məsələn, mən burada biraz dərinə gedib baxsaq, B sütununda olanlar elə bir ki, A sütununun kvadratlarına yaxın ədəddədir. Məsələn, 2-nin kvadratı 4-dür, burada 5-dür, 4-nin kvadratı 16-dür, 15-dür, 25-dür, 25-dür, 36-dür, 35-dür və s. Fikir verir, buradakı ədədlər elə bir ki, bunların kvadratlarına yaxın bir ədədir. Burada da əlaqə var. Yəni, biz həddi əlaqə qurmaq istəsək, biz onu görə bilməyəcəyik. Biz korrelasiya əmsalı göstərməyəcəyik bizə. Ancaq qeyri-həddi analizi üsulunu tətbiq eləsək, qeyri-həddi korrelasiya analizi üsulu. Bunların arasında yəni, kvadratik korrelativ əlaqənin olduğunu bizə göstərə bilər. Veya dediyim kimi, korrelativ düz ola bilər və yaxud əks ola bilər. Misal üçün, bunlar real göstəricilərdir. Hemoqlobinin səviyyəsi ilə, demək qanda, ferrumun, yəni dəmirin miqdarı arasında əlaqəni öyrənir. Həqiqətən də sağlam insanlarda bunların arasında əlaqə var. Mən burada hesablamışam, burada əlaqəni görməmişik. Bunu post təsadüfən qoyulmuş və saylar bizə imkan vermiş ki, burada əlaqəni görək. Burada isə əks əlaqədən söhbət gedir. Fikir verin, yeni doğulmuşun yaşı günlər üzrə. 1 günlük, 2 günlük, 3 günlük, 5 günlük, 40 günlük yeni doğulmuş və onun ürək vurğularının sayı yeni doğulanda təxminən 175-dir, 2-ci gün 170 olur və get-gedə bu aşağı düşüb, belə deyək də, normal adamın, uşağın, sonra isə normal insanın ürək döyünmələrinin sayına uyğun gəlir. Faktı yəqin ki, siz bilirsiniz. Yəni, biz burada əlaqə axtarsaq, burada biz əks əlaqədən danışacaq.
Cəmiyyət və keyfiyyət analizi. Yəni biz bayaqki kimi biz burada cəmiyyət göstəriciləri üzərində analizlər danışdıq. Ancaq burada isə keyfiyyət göstəriciləri var. Fikir verir. Burada yaş qrupları verilib. Yaş qrupları verilib bizim üçün yaşlarla, yəni ki 20 yaşa qədər olub birinci yaş qrupu. 21-30 yaş arasında olub ikinci yaş qrupu. İkinci yaş qrupu, üçüncü yaş qrupu, dördüncü və s. Və orta sistolik arterial təzyiq. Yəni, burada fikir verirsiniz, elə bir bu yaşları yetişsə, burada 1, 2, 3, 4, 5 və s. Bunlar kateqorial dəyişənlərdir. Yəni, buradakı kimi ölçmə döyür, kateqorial dəyişənlərdir. Şərti olaraq da olunmuşdur. Burada isə göstəricilər. Bunlar artıq kəmiyyət göstəricilər. Yəni biz burada kateqorial göstəricilərlə kəmiyyət göstəricilər arasında korrelasiyanı biz öyrənə bilərik. Bunların arasında var korrelasiya. Yəqin ki, müsbət korrelasiya olur. Və misallar, diaqrammalar şəklində mən sizə göstərmək istəyirəm. Burada fikir verin, korrelasiyanın analizi axı soxunda. Burada bir göstəricilərdir, burada başqa göstəricilərdir. Və bu xətt ki var, bu göstəriciləri ayıran xətt. Fikir verin, bu yuxarıya yönəlmiş xətt müsbət korrelasiyaya işarədir. Bu xətt özü aşağı da gedə bilər. Fikir verin, bu göstəricilər ki, paylanır, elə bil ki, bunları ayıran bir xətt çəksək bunların arasında. Bu, üzü aşağı gedən bir xəttdir. Bu isə dəqiq hesablanmış korrelasiyadır. Fikir verin, burada korrelasiya mənfi, burada korrelasiya müsbətdir. Və hər ikisində statistik dürüst nəticə var. Korrelasiya o vaxtı statistik dürüst olmaqdır ki, bu xətt, belə deyək də, horizontal yerləşsin. Yəni, burada bucaq əmsalı. Sıfıra yaxın olanda biz artıq göstəricilər arasında korrelasiyadan danışa bilmirik. Bir faktı da sizə deyim, bəzi ədəbiyyatlarda, çox ədəbiyyatlardan açıq gəlirəm belə bir faktda. Buna mən əfsanə deyirəm, korrelasiya əmsalı haqqında əfsanə. Bu, savadsız adamların dediyi bir sözdür. Deyir, yəni korrelasiya əmsalı 0 ilə 50 arasında, bunların arasında zəif korrelasiya var. 50 ilə 70 arasında orta korrelasiya var, 70-dən böyüdürsə, güclü korrelasiya. Bu, absolut yalandır. Bunu yadınızda saxlayın, haradasa oxusunuz. Bu, elmi cəhətdən sübut olunmamış bir faktdır. Biz bunu müəyyən say üçün yaza bilərik. Bu da dəqiq hesablayandan sonra, əgər biz illərlə bu işin üzərində işləmiş isə, biz təxminən biləcəyik isə, 30, 40, 50 göstərici arasında bu ədədləri tapsaq, biz bu korrelasiya haqqında bunu deyə bilərik. Amma yenə də hər bir nəticə mütləq yoxlanmalıdır. Yəni, 30-40 göstərici haqqında bu sözü demək olar, ancaq bütün korrelasiya haqqında bu sözü demək. Misal üçün, mən hətta burada misal da qoymuşam. Məsələn, 1000 göstərici arasında korrelasiya misalı 0.07, yəni %7-dür. Bu, statistik dürüst korrelasiyadır. Fikir verin, 0.20, 0.50-dən kiçikdir. Yəni, %7 dürüst korrelasiyadır. Göstəricilərin sayı 10 olanda isə 0.70, yəni bundan 10 dəfə böyük ədəd. 0.70 idi, indi biz dağılmışıq 0.70. Bu isə 0.151 verir bizə. Bu isə qeyri-dürüst korrelasiyadır. Yəni, bu göstərdiyim misal, məsələ bu yuxarıda dediyim haqda aiddir ki, biz mütləq korrelasiya əmsalını hesablamaq, baxın, elindən asılı olaraq necə dəyişə bilər. Yəni, 0.7 əgər 1000 sayda bizim üçün dürüstsə, 70, 10 dəfə böyük edək, 10 sayda bizim üçün qeyri dürüst korrelasiyadır. Korrelasiya analizini aparmaq üçün müxtəlif metodları var. Xətti korrelasiyanı biz sizin araşdırdıq. Deyir, xətti korrelasiyanı sizin heç proqrammada deyil, ancaq biləsiniz ki, belə bir şey var. Pearson korrelasiyası ilə
bir balaca yuxarıda diskriminant analizdə tanışdığımız olur, yəni əlaqəni göstərmək üçün biz bu korrelasiya əmsalından istifadə edirik. Bu aralıq göstərici kimi burada perfection korrelasiyası alınır. Ən çox istifadə olunan korrelasiya analizləri qeyri-parametrik analiz üsulları, Spearman və Tau-Kendall korrelasiya analizləri və digər üsullardır. Üsullar çox deyil. Mən ən çox istifadə olunanı sizə göstərdim. Bir gəlin bir misal üçün də baxaq. Bax belə. Online olaraq biz onu üçün. Yəni, bunlar Excel-də yoxdur. Ona görə biz məcburuq. Burada axtaraq onu. Spearman korrelasiya. Python yox, bizə kalkulator lazımdır. Yəni, kalkulator online. Misal üçün. Geri hara apardı çıxardıcaymışsə. Yenə social science statistika apardı. Artıq bir neçə dəfə çıxıb bizim qarşımıza. O demək deyir ki, bu mütləq bu olmalıdır. Bu misallardan biridir. Məsələn, göstəricilərimizi daxil edirik. Burada da həmin sayda göstərici daxil edirik. O da böyük olsun. Ama bir neçə uyumu. Və deyirik ki, hesablamanı atar. Hesablamanı atarıb və nəticəni bizə verdi. Nə verdi bizə? Deyir ki, göstəricilər arasında korrelasiya əmsalı 0.72-dir və iki tərəfli qiymətləndirmə fikir verin, 0.01-dir. Yəni, bu bizə, o deməkdir ki, biz 0 hipotezini biz burada inkar etmək ehtiyacımız var. İndi rəqəmləri dəyişsə, indi bunu özünüz edərsiniz, rəqəmləri dəyişib baxarsınız və yaxud o sizə göndərilən tapşırılarda sizin öz göstəricilərinizə uyğun Spearman korrelasiyasını var, Spearman korrelasiyası. Daha kendini də burada tapa bilərik. Şəhərdə burada kalkulatorlar var, yəqin ki, daha kendini olmaz, ayrı online redaktorunu tapa bilərik. Yox, burada heç Tycandle yoxdur. Məsələn, burada var nöqtəli bir serial korrelasiyası var, fi koeffisient korrelasiyası var, Pearson korrelasiyası var, yəni Spearman-la biz işlədik. Yəni, korrelasiyasının digər korrelasiya analizlərini göstərir. Biz indi internetdə digər kalkulatorların ama biz onu tapa bilərik. Sizə mən bir, bu da real bir hesablama göstəricisi fikir verin. Biz neçə üç göstərici ilə üç göstərici arasında korrelasiyanı axtarmışıq. Spearman korrelasiyasıdır. Korrelasiya əmsalı bulardır. İki tərəfli P. Fikir verirsiniz, biz həm çox vaxtı iki tərəfli meyarla qiymətləndiririk. Oradan ilərli gəlir ki, biz əvvəlcədən istiqaməti bilmirik. Yəni, biz bilsək ki, mütləq bu müsbətdir və yaxud mənfidir, biz onu bir tərəfli qiymətləndirir. Bunu qıraq, normal halda çox vaxtı iki tərəfli qiymətləndiriksə, ki, hər halda bizə nəticə dürüst olsun. Və fikir verin, bu göstərici ilə bu göstərici arasında 582 dürüstlük 0.0-dur, yəni çox böyükdür, en göstərir bizə. Bu göstərici ilə ulusu arasında mənfi korrelasiya, yenə dürüst korrelasiyadır. Ama bunu ilə, bunun arasında 0.0-dur, bu korrelasiyadır. Məsələn, bunu ilə, bu göstərici ilə, ağırlığına, ümumi sular arasında görürsünüz, mənfi, ancaq dürüst olmayan korrelasiya verir. Ki, verirsin, 0.58 bir dürüst korrelasiya görür. Bunun korrelasiya haqqında çox danışmaq olar. Vaxtımız məhduddur. Mən istəyirəm sizə digər analizlərdən danışam. Regresiya analizi. Yəni, biz əgər korrelasiya analizinin müsbət nəticələrini almışıqsa, regresiya analizini apara bilərik. Yəni, regresiya analizinin, daha doğrusu korrelasiya regresiyadan əvvəl aparılmalıdır. Çünki korrelasiya analizinin nəticəsi bir rəqəmlə ifadə olunur, regresiya analizi isə
iki və daha çox cəmiyyət təsadüfü göstərilməsi arasında asılı riyazi ifadə ilə təsvir olunur. Yəni, bir funksiyaya gəlib çıxır, bir ifadəyə gəlib çıxır, yəni bir ədədə yox, ifadəyə gəlib çıxır. Əgər biz orada tapa bilmişiksə, bunların arasında əlaqə var, onda regres analizini aparmaqla deyər. Müxtəlif üsulları var regres analizi. Ümumiyyətlə, regres anlayışı təbabətdə həkimlər biraz ayrı cür qəbul edirlər. Regresiya ayrı mənada işlənilir sizin terminologiyada, ancaq bu biometriyada regresiya analizi üsulun adıdır. Yəni, bu göstəricilər arasında əlaqə düsturudur. Yəni, bunu atışdır. Sizin alışdığınız və yaxud gələcəkdə eşitdiyiniz terminologiya ilə bir dövr, bu ayrı termindir. Hansı növləri var? Xətti ola bilər, polinomial ola bilər, logaritmik ola bilər, üslü ola bilər, eksponensial ola bilər. Yəni, bu funksiya konkret hər ikisi əgər rəqəm göstəricisidirsə. Və onu da deyim ki, bu regresiya analizi də mütləq asılı qruplar üzərində aparılır. Və asılı qruplarda hansısa bir göstərici haradasa yoxdursa, ümumiyyətlə, bu analizdə nəzərə alınmış. Eyni zamanda regresiya analizinin daha maraqlı növləri var. Kateqorial, logistik, multinomial, Kaplan-Meier, Cox analizi və s. Gəlin, onlar haqqında, bəziləri haqqında konkret misallarla baxaq. Regresiya analizi. Görürsünüz, göstəricilərimiz var. Biz burada korrelasiyanı göstərsək, biz belə bir xətt göstəricilik də biz burada. İndi çəkməmişik, müsəbbib çəksək, belə bir xətt təxminən bunları bölür. Yəni, bu da deməkdir ki, bunların arasında müsbət korrelasiya var. Yaxşı, həmin müsbət korrelasiya nə ilə ifadə olunur, hansı şəkildə ifadə olunur, onu gəlir konkret misal üzərində baxaq. Mən bura bir deyirəm ki, xətti korrelasiyanı qur. Sıfır sıfırdan görürsünüz, xətti regresiya tənliyi də gəlin baxaq. O tənliyi də göstərdi bizə. Y-dək bərabərdir. Xətti ifadə tənliyidir də. Heç burada B sərbəst kəmiyyəti də yoxdur. İndi biz o sərbəst kəmiyyəti çıxartsaq, əgər buradan yerləşdirsək, onda sərbəst əmsal dəmələ gələr. Və biz də, bizim imkanımız var ki, aproksimasiyanın dürüstlüyünə baxaq. Yəni, R kvadrat 0.8406. Yəni, bu R nə qədər 1-ə yaxındırsa, o qədər biz onu yaxşı aproksimasiya edə bilmişik. Gəlin, digər analizlərə də baxaq. Yəni, bu logaritmik regresiya quraq. Logaritmik bu heç oxşamır, çünki əslində bu üslüyə oxşayan bir qrafikdir. Üslü funksiyanın qrafikini verdik, fikir verirsiniz, 2.5.4, x üstü 1.137 və r kvadratı da 0.80. Bu, bayaqçından da aşağı oldu. Gəlin, eksponensiya, bu daha çox eksponensiya oxşayır. Aha, bax, baxın, yəni burada r kvadratı 0.96 oldu. Bu, yəni, bu regresiya xətti ki var və bu regresiya xətti bu nöqtələrə daha yaxın keçir və bu r kvadrat bu fərqlərdən qurulur. Yəni, bir var ki, real qiymətlər, bir də var ki, bu əyrini qurandan sonra aldığımız qiymət, yəni əyrinin üstlərinin nöqtə buradadırsa, bu real nöqtədən nə qədər uzaqdır, real nöqtədən nə qədər uzaqdır. Ki, görürüm, demək olar ki, 1, 2, 3 və sonuncu nöqtənin üstündən elə keçir, ancaq bu iki nöqtənin isə yaxınlığından keçir. Ona görə R aproksimasiya əmsalı da burada yüksəkdir. Gəlin digər analizlərə də baxaq. Məsələn, polinomial seçə bilərik. Polinom, adını çəkmişdik, polinomial regresiya. Polinomial, yəni bir kvadrat tənliklə biz onu aproksimasiya edə bilərik və yaxud
Üçüncü dərəcəli tənliyinə. Üçüncü dərəcəli tənliyinə. Bir üstə aproksimasiya fikir verin, bir əzdə qalxdı yuxarı. Və yaxud dördüncü dərəcəli tənliyinə. Bu daha yaxın getdi. Dördüncü dərəcəli tənliyinə. Burada aproksimasiya salometrə sıfırdan 99-dir. Yenə də baxaq, bax, 5-ci dərəcə verir. Ümumiyyətlə, 1-ə gəldi, çıxdı. 6-cı dərəcəyə ehtiyac yoxdur, çünki hələ cəmi 6 dənə nöqtə var burada. Dəqiq bu nöqtələrdən keçəcək. Yəni, biz burada müxtəlif regressiya düsturlarını seçə bilərik. Kompüter bizə kömək edir bu düsturları hesablamaqda. Yəni, əsasən, bunu elə eksponensial kimi saxlasa, mənə bilirəm ki, daha yaxın olar. Aproksimasiya daha yaxın olar. Belə belə də qalsın. Sonra mən sizə slaytları göndərəm, elə bu formatda da göndərəm. Regresiya analizinin ayrı bir mürəkkəb prosedurları var. Bunları hələ sizin üçün aparmaq biraz çətin olar. Ancaq biləsiniz ki, bunlar nədir? Məsələn, Cox modeli qurulub burada. Bu, Kaplan-Meier proseduru ilə yaşama funksiyası analiz olunur. Yəni, burada elə bir ki, J1, J2, J3 mərhələsində olan xəstələrdir. Və bu xəstələrin 60 ay ərzində yaşaması öyrənilir ki, nə qədər yaşayacaqlar. Siz gələcəkdə belə faktları öyrənəcəksiniz, bunu tibb işçiləri məndən daha yaxşı bilərlər, mən riyaziyyatçıyam. Hər halda onlardan eşitdiyi fakt əsasında mən bilirəm ki, bu onların differensiasiya dərəcəsi J1-də xəstənin yaşaması daha çox çəkir J2 bir qədər ortadır, J3 isə aqressiv edən bir prosesdir ki, yəni xəstələr orada çox yaşamırlar. Bu fikir verir, Mantel-Cox meyarı qurulub və hesablamanın nəticəsi P göstərir ki, bəli, həqiqətən də bu patologiyada, bu indi hansısa bir patologiyada, hansısa bir orqan onkoloji xəstələnməsidir. J1, J2, J3 mərhələləri arasında həqiqətən statistik dürüst fərqlər var. Yəni, onların 60 aylıq yaşama göstəricilərində biz burada statistik dürüst fərqləri görürük. Və Kaplan-Meier funksiyası ilə də biz onu qurmuşuq. Fikir verin, burada J1-dəkilər göy rəngdədir. Yəni, 5 aylıq yaşama, 10 aylıq, 20 aylıq, 30 aylıq və 60 aylıq yaşamaya gedir. 60 ayda hamısı kəsilir, çünki 60 ay nəzarət eləmişdir olaraq. Məsələn, J2 ondan biraz aşağı gedir. J3-də isə yaşama göstəriciləri ümumiyyətlə azdır. Fikir verin, yəni 100% yaşama göstəriciləri heç 8 ay çəkmədi. Sonra, məsələn, 10-cu ayda, 12-ci ayda bu yaşama göstəriciləri birdən düşür 0.8-ə, 0.7-yə və s. Görürsünüz, bu necə nə? Bu əylərdən fərqlənən bir əylidir. Həqiqətən də biz bunun statistik olaraq nəticəsini görürük. İndi bunlar sadə hallardır. Yəni, burada göstəriciləri, daha doğrusu xəstələrin hamısını nəzarət olunub. Elə vəziyyətlər olur ki, biz xəstəni itirə də bilirik. İtirmək deyəni nəzarətdən itirə bilirik. Köçür ayrı bir yerə gedir, ümumiyyətlə gedir ayrı bir xəstəxanada, ayrı bir ölkədə müalicəsini davam etdirir. Ümumiyyətlə o xəstəyinə əlaqəni itiririk. Yəni, biz onun haqqında informasiyamız olmur. Ancaq Kaplan-Meier proseduru və eyni zamanda Cox modeli. Bizə imkan verir ki, həmin xəstələrə nəzarət edirik. Necə nəzarət edirik? Yəni, o nə qədər ki, o nəzarət altında idi, biz həmin göstəriciləri
senzura olunmuş göstəricilər kimi götürülür. Onu itirəndən sonra isə bu tədqiqatdan çıxarılır. O senzura olunmamış göstəricilər kimi göstərilir. Yəqin ki, siz gələcəkdə rast gələcəksiniz belə faktlara. Senzura olunmuş, senzura olunmamış. Yəni, bunlar o deməkdir ki, biz yəni, heç nəyi qırağa atmıyor. Məsələn, biz əvvəlcədən, biz görmüşük bu adı bu xəstə 4 il yaşayıb. Biz onu niyə tədqiqata daxil eləmiyik? 4 ildən sonra nə olubsa, yəni 5 illik göstərici içərisində biz onun nəticəni görə bilməyəcəyik. Ancaq hər halda 4 illik göstəriciyə görə, yəni bu müxtəlif gedişlərdə biz onun fərqlərini aşkar eləyə bilirik. Ona görə bu həm Cox modelində, həm Kaplan-Meier modelində bu prosedurlarda həmin faktlar nəzərə alınırlar. Bir maraqlı analizi də göstərmək istəyirəm sizə. Yəni, biz burada multinomial kateqorial, multinomial parametrlər. Çünki biz burada deyirik ki, asılı qruplar 2 və daha çox təsadüf göstərici arasında. Fikir verirsiniz, son nəticəmiz ki var, həmin son nəticəni formalaşdıran göstəricilər əsasında burada belə bir addım-addım xətti regressiya modeli qurulur. Yəni, çoxlu sayda göstəricilər var ki, hansı ki bu son faktora təsir eləyə bilər. Və onların içərisində fikir verin, həm ölçülə bilən, yəni kəmiyyət göstəriciləri var, həm kateqorial göstəriciləri var. Bunları işlənmiş işləmişsə, bu neonatal ölümə təsir göstərən faktorlardır. Onların gəlindədirəm, bəziləri arasında düz, bəziləri arasında tərs əlaqələri aşkar eləyəndən sonra biz burada həmin prediktorları qiymətləndirə bilirik. Hansı prediktor bu düsturda daha əhəmiyyətli olacaq. Yəni, əsas prediktor birinci dayanır, sonra ikinci prediktor dayanır, sonra üçüncü prediktor dayanır. Yəni, bu hissə isə addım-addım həll olunduqca bu analiz üsulu qurulur. Və burada fikir verirsiniz, paylanmanı da hətta axtarmışıq ki, burada paylanma göstəricilər nisbətən necədir? Yəni, normal paylanmaya yaxındır. Yəni, bizim ixtiyarımız var bu prosedur aparmağa. Və burada düstur qurulduqca addım-addım hər bir düsturda fikir verir. Və bu dayaq xəttindən gəh yuxarı göstərir, gəh aşağı göstərir. Yəni, bu dayaq xəttinin ətrafında paylanılır. Yəni ki, yalnız A1 prediktor nəzərə alınanda bu hissədir. Sonra üstünə A2 prediktor əlavə edirik bu hissə, yəni qalxır, sonra eni. Sonra A3-ü əlavə edirik və s. Və s. Yəni, bu fikir verir, bu göstərir ki, model düzgün qurulub. Yəni, elə bu dayaq xətri ətrafında bu prediktorları nəzərə, onların əmsallarını nəzərə. Düzgün qurulmuş bir modeldir ki, onların göstəricilər hamısı elə bu xəttin ətrafında yığılır. Və onun dürüstlüyü də hesablanılır. Burada fikir verirsiniz. İstəyirəm. Fisher meyarı ilə hesablanılır və P görürsünüz 0.0-dır. Yəni, modelin nəticəsi dürüstdür və bizə model belə bir düstur verir. O prediktorları yerinə qoyub, biz həmişə nəticəni qiymətləndirmək imkanımız var. Və hansı faktor olur olsun, yəni biz burada modeldə iştirak edən faktorlardır, bir neçə faktor olur. Yəni ki, burada özü də nəticəni qiymətləndirəndə çalışmaq lazımdır ki, əsasən bu yuxarı çəkili prediktorlar düsturda iştirak eləsin. Yəni, bu aşağı çəkili prosedur, düstur elementdə prediktorlar olmaya da bilər. Əslində, olmalıdır, hamı olmalıdır. Nə olmasa da, heç olmasa çatışmayanlar bu sonuncu elementlər olsun. Ancaq əvvəlki elementlər, bunlar daha çox təsir göstərən faktorlar, prediktorlardır ki, bunlar mütləq bu düsturda iştirak eləməlidirlər. Və nəticə bir ədədlə qiymətləndirilir. Həmin ədəd də binar klassifikasiyada hə və yox nəticəsində və yaxud hər hansı bir göstəriciyə
yaxınlaşa bilər. Yəni biz əvvəlcədən biz belə deyək də, obyektin vəziyyətini bizim əlimizdə olan faktorlarla qiymətləndirmə imkanımız var. Bu təbabətdə çox maraqlı tədqiqatlardır. Yəni bunlar əvvəlcədən görməni, yəni proqnozlaşdırmaya xidmət edən modellərdir. Kifayət qədər mürəkkəb modellərdir. Ancaq hər halda onlardan istifadə təbabətdə bu xəstənin vəziyyətini və yaxud obyektin vəziyyətini əvvəlcədən qiymətləndirməyə imkan verən bir prosedurdur. Yəni artıq həkim obyekt haqqında tam təsəvvürə malikdirsə və bu obyektin dəyişməsini əvvəlcədən proqnozlaşdıra bilirsə, o qabaqlayıcı tədbirlərlə bu obyektin inkişafının, daha doğrusu dəyişməsinin pis tərəfə yönəlməsinin qarşısını ala bilər. Yəni əgər kimdəsə ağırlaşma gözlənilirsə və ağırlaşma görür ki, hansı prediktorlar bunu ağırlaşmaya aparıb çıxarda bilir və həmin prediktorlara nəzarət eləyir, yəni bu ağırlaşmaların qarşısını ala bilər. İndi faktor analizdə biz ayrıca sizinlə baxacağıq ona. Ancaq hər halda biləsiniz ki, bu prediktorlara nəzarət etməklə biz obyektin vəziyyətini əvvəlcədən qiymətləndirə bilirik. Və bu alınan düstur alındı ki, düsturla kifayətlənmək lazımdır. Bu düstur mütləq imtahandan keçməlidir. Bu düsturun həssas imtahan deyəndə ki, sizin kimi imtahan yox. Burada imtahan görürsünüz, dırnaq içərisində yazmışam. İmtahandan keçməlidir. İmtahan nədir? Yəni biz bir yığım üzərində biz bunu öyrənirik və digər yığım üzərində yoxlayırıq. Yəni dinamik nəzarət edirik ki, bəli, həqiqətən də bunun ağırlaşma dediyi obyektlər ağırlaşdı, sağalacaq dediyi obyektlər sağaldı və onu qiymətləndirir. Nə dərəcədə düz? Yəni əvvəlcədən biz burada diskriminant analizdə biz bu həssaslıq spesifikliyi ilə bizim tanışdığımız var. Yəni neçə nəfərə sağalma demişdirsə, onların içərisindən neçəsi sağaldı, neçə nəfərə ağırlaşma demişdirsə, onların içərisindən neçəsi ağırlaşdı. Bu yoxlanmaqla nəticələr statistik qiymətləndirilməlidir. Bu regressiya haqqında, regressiya ümumiyyətlə geniş analizdir. Bu ilə sizdən çox böyük də sorğu olunmayacaq, ancaq hər halda mən göstərdiyim, bu bayaq göstərdiyim regressiya analiz üsullarını xətti, polinomial loqarifmi, üstü, heç olmasa bunların düsturlarını gerək əvvəlcədən təsəvvür edə biləsiniz. Yəni, görəndə üçün siz artıq biləsiniz ki, söhbət hansı düsturdan gedir də, bu, yəni bu hansı düsturdur, bu eksponensial bir düsturdur da və yaxud bayaq baxırdıq polinomial düstur və yaxud xətti düstur, bu düsturları siz şəklindən də tanımağı bacarmalısınız. Və bu qrafikin quruluşundan da siz əvvəlcədən artıq deyə bilərsiniz ki, burada hansı regressiya analizini aparmağa məqsəd uyğundur. Bu prosedurlar və çətin prosedurlardır, ancaq ümumiyyətlə anlayışımız olsa daha yaxşı. Dispersiya analizi. Görək, vaxtımız nə qədər qalıb bizim? Çox az qalıb vaxtımız. Hər halda mən çalışacağım dispersiya analizindən sizə də bir neçə məlumat verim. Dispersiya analizinin məqsədi son nəticəyə təsir göstərən faktorların təyin edilməsi və təsir gücünün qiymətləndirilməsidir. Yəni, burada elə bilin ki, faktorlar var. A faktoru, B faktoru, bunlar öz aralarında əlaqəlidir və bunlar son nəticəyə təsir göstərilir. Ümumiyyətlə, obyektin son vəziyyətinə təsir göstərən çoxlu sayda faktorlar var ki, və bunların içərisində elə faktorlar var idarə oluna bilirlər, elə faktorlar var ki, idarə oluna bilmirlər. Bizi maraqlandıran, bu regressiya analizindən fərqli olaraq, bizi dispersiya analizində maraqlandıran idarə oluna bilinən faktorlardır. Məsələn, xəstənin yaşını biz idarə edə bilmirik, onun cinsini idarə edə bilmirik və yaxud hər hansı bir xroniki xəstəliyini idarə edə bilmirik. Bu fakt var və biz onun qarşısını ala bilmirik. Ancaq elə faktor var ki, məsələn, qanunda tutar ki, hansısa ferment çatışmırsa, biz onu əlavə edə bilərik və yaxud hansısa bir həyat şəraitini dəyişməklə, yeməyini dəyişməklə, dərmanlarını dəyişməklə, malcəsini dəyişməklə, B
biz o idarə oluna bilən faktorları biz idarə edib və son nəticəni yaxşılaşdıra bilərik. Fikir verin, burada faktorların hər biri ayrı-ayrılıqda təsir edir. Bir də bu faktorlar bir yerdə təsiri var, ikisinin bir yerdə təsiri. Bu, məhz dispersiya analizi bu işlərə həsr olunur. Dispersiya analizi ümumiyyətlə həm asılı olan, həm də asılı olmayan qruplarda axtarılırlar. Ancaq son nəticədə onlar dispersiya analizini mütləq asılı şəkildə getirilməlidir. Çünki bunları ayrı-ayrılıqda öyrənə bilmərik. Ona görə burada fikir verin, var qruplar arası dispersiya, faktorial dispersiya, bir də var qrup daxili dispersiya, deviat deyirlər ona. Və ümumi dispersiya bu dispersiyalardan təşkil olur. Və bu qruplar arası faktorial dispersiyanın qrup daxili deviat dispersiyaya nisbəti isə bizim üçün dispersiya o F cəmiyyətini hesablamağa kömək edir, F Fisher sözündəndir. Və bu Fisher əmsalı ilə qiymətləndirib, biz öyrənə bilirik ki, hansı faktor obyektə daha çox təsir edə bilir. Ən sadə yolu bir faktorlu dispersiya analizi, yəni biz bir faktoru araşdırırıq. Ona ANOVA testi deyirlər, variasiya dəyişkənliklərindən gələn bir sözdür. Var iki faktorlu dispersiya analizi, ona U ANOVA deyirlər və bir də çox faktorlu dispersiya analizi var ki, ona M ANOVA deyilir. Və bir misal kimi mən burada ANOVA testindən bir misal göstərirəm sizə, fikir verin və bir neçə göstərici bu ANOVA testindən keçib, qruplar arası dəyişkənlik, qrup daxili dəyişkənlik, qruplar arası dəyişkənlik, və F hesablanılır və PS hesablanılır. Fikir verin. Burada hansı dürüst verilir, hansı nəticə dürüst verilir? Göstərdi ki, bu birinci halda bu göstərici üçün sıfır hipotez qəbul edilir. Burada sıfır hipotez inkar edilir və üçüncüdə də sıfır hipotez inkar edilir. Və yenə də dispersiya analizinin başqa birini U ANOVA və ya adını çəkdiyim kimi iki faktorlu dispersiya analizinə baxırıq, yəni universal sözündəndir. Bu da çox maraqlı bir tədqiqatdır. Fikir verin, qrupun qrup bir dəfə bu qrupa görə bölünüb, kontrolnikə görə, bir dəfə bölünüb genotipə görə. Və hansı daha çox təsir eləyir obyektin vəziyyətinə? Burada araşdırılır. Ümumi nəticə alınıb ki, bəli, 0 tam, fikir verin, 1003, yəni ümumi nəticə bizə statistik dürüst fərqi verib. Gəlin, burada ayrı-ayrılıqda baxaq. Bax, qrup 1-ün ayrıca təsiri 0 tam 1001-dür. Genotipin təsiri 0 tam 1001-dür. İkisinin bir yerdə təsiri isə 0 tam 584. Yəni o deməkdir ki, bu göstəricilər ayrı-ayrılıqda obyektə təsir edən faktorlardır. Yəni, onların hər biri o qədər təsir edir ki, ümumi təsiri artıq yer qalmır. Baxın, gəlin, bu diaqrammalardan da bunu görürük. Bax, fikir verin, burada genotipə görə dəyişiklik və kontrol və bu qruplar arasında fikir verin. Genotipə görə, daha doğrusu, hər bir genotipdə AA, AC, CC genotiplərində hər birində bu qrupun göstəricisi, ikinci qrupun göstəricisindən, birincisindən kifayət qədər yuxarı qiymətlər alır. Yəni, burada bu faktın olması obyektin vəziyyətini ağırlaşdırır. Və eyni zamanda bu qrupun içərisində, yəni bu iki qrupun içərisində, biri göylə, biri yaşılla işarə olunur, AA, AC, CC faktorları özləri kifayət qədər təsir edici faktorlardır. Yəni, bunların, məsələn, genotipin əgər belə deyə də qarşısını biz ala bilmiriksə, bu idarə olunmayan bir faktordursa, yəni bu insana genetik olaraq ötürülürsə, ancaq bu qrupda bu faktın aşkara çıxmasını biz qarşısını artıq almaq imkanımız var. Klaster analizi, bu da çox maraqlı bir analizdir. Fikir verir bu göstəriciləri elə bir ki, klassifikasiya bölür. Yəni, biz iki sinif ayırırıq ki, göstəricilər
bu iki sinifin içərisində paylanırlar və növbəti gələn göstəricinin hansı sinifə aid olduğu sonradan bu klaster analiz vasitəsilə müəyyənləşir. Burada ən çox istifadə olunan üsullardan biri bu yaxın qonşu üsuludur. Yaxın qonşu üsulu belədir ki, ən yaxın göstəriciləri seçir, onları bir klassa daxil, bir sinifə daxil edir, uzaqları bir sinifə daxil edir, sonra başlayır bunların arasında, onların özlərinin arasında yaxınlıq prinsiplərini araşdırmağına fikirlərin belə bir dendrogramma alınır ki, son nəticədə bizim göstəricilərimizi sinifə bölür. Heyf ki, vaxtımız azdır, vaxtımız məhduddur. Mən sizə bu ünvanı da dəfələrlə demiş, yenə də deyirəm, suallarınız olsa bura göndərə bilərsiniz. Mən ümid edirəm, tezliklə bu çətinliklər aradan qalxacaq. Biz sizinlə canlı görüşüb dərsimizi davam edəcəyik və sizin suallarınıza canlı mən cavab verə biləcəyim. Bunu da belə bir əhvalınızın xoş olması üçün vermişəm ki, onsuz da hər şey yadınızdan çıxacaq. Elə indidən biləm ki, bu elə yadınızdan çıxsın. Həmişə sizin yadınızda xoş məqamlar qalsın. Yaxşı, sağ olun. Canlı-canlı görüşlər edək.